Padşahın vəziri hər zaman nə baş verirdisə deyirdi ki, xeyrədir. Bir gün ova çıxırlar, şah ox atmaq istəyəndə barmağının biri üzülür ox yaydan çıxanda. Vəzir də deyir ki, şah sağ olsun, bu da xeyrədir inşallah. Şah buna qəzəblənir, bunu zindana saldırır və deyir ki, bu yəni məndən belə deyək də əylənir bu. Deməli ki, mənə qarşı bu fikri qəbul eləmir şah. Bir neçə ay keçir, bir 6 ay falan. Bir dəfə ova çıxanda bu aborigenlər, yəni bu bəzi tayfalar olur, insanları qurban edirlər öz ilahlarına. Tuturlar, bunun yanındakı vəzir falan, o birisiləri hamısını qurban edirlər. Buna baxırlar ki, əlində şikəstlik var. Deyirlər, yox, bizim adətə görə şikəst insanı biz qurban eləmirik. Bunu buraxırlar. Gəlir, vəzirini çıxardır, deyir, sənə təşəkkür eləyirəm, sən düz deyirmişsən, axırı ki, mən bunu qəbul elədim. Vəzir də çıxır, deyir ki, şah sağ olsun, bunda da xeyir varmış. Deyir, səndə nə xeyir? 6 aydır. Deyir, yəqin ki, sizin yanınızda olsaydım məndir. Sağ qalmamışdım. Ona görə Quranda da bir ayəmiz var ki, nə baş verirsə xeyrədir.